Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev mayın 18-də Litva Respublikasının prezidenti Gitanas Nauseda ilə görüşüb. Görüş zamanı regional vəziyyət Azərbaycanla Ermənistan arasında münasibətlər müzakirə olunub. Prezident bildirib ki, Litva Respublikasının prezidenti Azərbaycandan sonra Ermənistana səfər edəcək və bu səfər başa çatandan sonra Litva prezidentində tam təsəvvür formalaşacaq. İlham Əliyev bildirib ki, Azərbaycanın mövqeyi çox açıqdır. Azərbaycan Ermənistanla sülh sazişi imzalamaq istəyir. Bununla da münasibətləri normallaşdırmaq və düşmənçilik səhifəsini çevirmək niyyətindədir. 44 günlük vətən müharibəsində yaralanmış və müalicə kursları bitmiş hərbi qulluqçuların əlillik vəziyyətinin qiymətləndirilməsi işləri davam edir. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, həmin hərbi qulluqçuların ilk mərhələdə əyani müayinəsi keçirilməklə Müdafiə və Ədliyyə Nazirlikləri, Daxili Qoşunlar və Dövlət Sərhəd Xidmətinin hərbi həkim komissiyalarını, şəhadətnamə və tibb müəssisələrindən göndərişlər elektron sistemə daxil edilir. Bundan sonra yekun mərhələ olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi əlilliyi qiymətləndirir. Vətən müharibəsində yaralanmış 2885 hərbi qulluqçuya ölkənin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik təyin olunub. Əlilliyi təyin edildikdən sonra onlara E-sistem tərəfindən proaktiv qaydada əlilliyə görə aylıq sosial ödənişlər təyin olunur. Ha belə birdəfəli sığorta ödənişləri verilib. Dövlət Sərhəd Xidmətinin Horadiz və Göytəpə Sərhəd Dəstəsinin əməkdaşları tərəfindən ümumi çəkisi 106 kq 495 qram narkotik vasitəyə bənzər maddələrin və 4000 ədəd psixotrop tərkibli həblərin qaçaqmalçılıq yolu ilə İran İslam Respublikasından Azərbaycana keçirilməsinin qarşısı alınıb. Bu barədə xidmətin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, mayın 12-sində saat 00:30 radələrində Horadiz Sərhəd Dəstəsinin xidməti ərazisində Füzuli rayonunun Qazaqlar kəndi yaxınlığında yerləşən Sərhəd Zastavasının sahəsində xidmət aparan Sərhəd Naryadı tərəfindən dövlət sərhədinin İrandan Azərbaycan istiqamətində pozulmasına dəlalət edən əlamətlər aşkar edilib. Sərhəd Zastavası dərhal silaha komandası ilə qaldırılıb və ərazi qapadılıb. Həyata keçirilən sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində sərhəd boyu ərazidə kolluqların arasında gizlədilmiş bir ədəd qara rəngli bağlamanın içərisində təxmini çəkisi 9 kq 400 qram narkotik vasitə, marixuanaya bənzər maddələr aşkar olunaraq götürülüb. Eyni zamanda mayın 15-də saat 02:20 radələrində Göytəpə Sərhəd Dəstəsinin xidməti ərazisində Yardımlı rayonunun Abbasalı kəndi yaxınlığında yerləşən Sərhəd Zastavasının sahəsində xidmət aparan Sərhəd Naryadı 4 nəfər naməlum şəxs tərəfindən İrandan Azərbaycan istiqamətində dövlət sərhədinin pozulmasına müşahidə edib. Sərhəd Zastavası dərhal silaha komandası üzrə qaldırılıb, xidməti ərazi qapadılıb, sərhəd pozucularının təqibinə başlanılıb və Sərhəd Naryadı tərəfindən dayan əmri verilərək havaya xəbərdarlıq ateşi açıldıqdan sonra qaçaqmalçılar əlindəki bağlamaları yerə ataraq relyefin mürəkkəb, ərazinin isə sıx kolluq olmasından istifadə edib geriyə İran istiqamətinə qaçıblar. Ərazidə aparılan axtarış tədbirləri nəticəsində 4 ədəd bağlamanın içərisində ümumi çəkisi 79 kq 595 qram olan narkotik vasitəyə bənzər maddələr, psixotrop tərkibli 4000 ədəd metadon 40 həbləri aşkar olunaraq götürülüb. May ayının 17-sində isə saat 01:40 radələrində Göytəpə Sərhəd Dəstəsinin xidmət ərazisində Yardımlı rayonunun Alçabulaq kəndi yaxınlığında yerləşən Sərhəd Zastavasının xidməti sahəsində 2 nəfər naməlum şəxs tərəfindən İrandan Azərbaycan istiqamətində dövlət sərhədini pozması Sərhəd Naryadı tərəfindən aşkar edilib. Sərhəd Naryadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq ateşi açılmasına baxmayaraq cinayətkarlar əmrə tabe olmayaraq silahlı müqavimət göstərib və avtomat silahdan ateş açaraq sərhədçilərin həyatına qəsdə cəhd ediblər. Sərhəd pozucularının təqibi zamanı Sərhəd Naryadı tərəfindən Azərbaycan Respublikasının dövlət sərhəddi haqqında qanunun tələblərinə uyğun olaraq silah tətbiq olunub. Qaçaqmalçılar əllərindəki bağlamaları yerə ataraq ərazinin sıx meşəli, dağlıq və hava şəraitinin qaranlıq olmasından istifadə edərək geri İran ərazisinə qaçıblar. Faktlar üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.
Mayın 18-də Azərbaycan Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti Azərbaycan ordusunun rabitə, hissə və bölmələri ilə keçirilən kompleks məşqlərdə iştirak edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Səhra idarəetmə məntəqələrində məşqlərin təşkili və gedişatı ilə maraqlanan Müdafiə Nazirinə bölmələrin sərəncamındakı müasir rabitə avadanlıqları təqdim edilib. Məruz olunub ki, məşqlərdə vahid rabitə sisteminin təşkili, eləcə də radioelektron mübarizə tədbirləri üçün tapşırıqlar uğurla icra edilir. General Polkovnik Həsənov qoşun növlərinin komanda idarəetmə məntəqələri, həmçinin azad edilmiş ərazilərdə dislokasiya olunan birlik və birləşmələrin qərargahları ilə video konfrans rejimində əlaqə saxlayaraq məruzələri dinləyib. Məşqlərin gedişatını müsbət qiymətləndirən nazir, rabitə, hissə və bölmələrinin fəaliyyətinin təkmilləşdirilməsi, qoşunlar arasında vahid rabitə və avtomatlaşdırılmış idarəetmə sisteminin təşkilinin vacibliyini xüsusi olaraq qeyd edib. Ukraynanın müdafiə naziri Aleksey Reznikov beynəlxalq ictimaiyyətə müraciət edib. O, beynəlxalq ictimaiyyəti Rusiyanın savaşı uzatmasına imkan verməməyə çağırıb. Reznikov deyib ki, Rusiya eyni vaxtda bir neçə istiqamətdə hücum təşkil etmək iqtidarında deyil. Amma eyni zamanda uzun sürən müharibə qlobal ərzaq böhranına səbəb olacaq və miqrasiya riskini artıracaq. Bu səbəbdən də Rusiyanın savaşı uzatmasına imkan vermək olmaz. Reznikov bildirib ki, onlara silah, eyni zamanda PUA, hava hücumundan müdafiə sistemləri, raket əleyhinə vasitələr lazımdır. Bütün bunlar əgər Ukraynaya verilərsə, Rusiya döyüş meydanında məğlub olacaq. Bu isə Avropanı, eyni zamanda dünyanı fəlakətdən xilas edəcək deyə müdafiə naziri bildirib. Rusiya Müdafiə Nazirliyinin rəsmisi general-polkovnik Igor Karışenko Azovstal zavodunda mühasirədə qalan Ukraynalılar barədə məlumat verib. O deyib ki, Mariupolda milliyyətçi Azov bölməsinin döyüşçüləri və Ukraynalı hərbiçilərin təslim olması davam edir və son sutq ərzində 694 nəfər təslim olub, onların 29-u yaralıdır. Son 2 gün ərzində isə 959 Ukraynalı döyüşçü silahını yerə qoyaraq təslim olub. General-polkovnikin sözlərinə görə onların 80 yaralıdır və yaralıların 51-i müalicə olunmaq üçün Nova Azovstakı xəstəxanaya göndərilib. Beynəlxalq Human Rights Watch təşkilatı Kiyev və Çernigov vilayətlərində rusların etdiyi vəhşiliklərlə bağlı hesabat hazırlayıb. Kiyev və Çernigov vilayətinin 17 yaşayış məntəqəsində olan təşkilat əməkdaşları 22 məhkəməsiz edam, 9 əsassız həyata bəhrim etmə, 6 potensial zoraki yoxa çıxma və 7 işgəncə faktı qeydə alıblar. Eyni zamanda onlar 21 dinç sakinlə söhbət edərək onların alçaldıcı şəraitdə qanunsuz saxlanmaları barədə də hesabatlarına əlavələr ediblər. Belə ki, bir çox yerli sakinlər günlərlə, hətta həftələrlə çirkli, havasız yerlərdə saxlandıqlarını bildiriblər. Belə ki, Rusiya hərbiçiləri Yaqodnaya kəndində 70-i uşaq, 5-i körpə olmaqla 350 nəfərdən çox yerli sakini 28 gün məktəbin zirzəmisində saxlayıblar. Təşkilatın qeydə aldığı 7 işgəncə faktı isə bunlardır. Belə ki, ruslar yerli sakinləri döyüb, bədənləri cərəyan verib və qətlə yetiriblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 19-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 12-16, gündüz 20-25 dərəcə, Bakıda gecə 14-16, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi gündüz bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 11-16, gündüz 25-30 dərəcə, dağlarda gecə 3-8, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.